Salam dəyərli abituriyentlər. Mən bu gün istəyirəm bir neçə çox az sayda olan testlər üçün praktik yolların həllini sizin üçün deyim. Baxın uşaqlar, 117-də belə bir test var. Və maddə verilib, mol sayı 2-dir. Tam yanmasından sərf olunan oksigenin mol sayı 11 moldur. Yanmasından alınan CO2-nin mol sayı isə 10 moldur. Amma mən belə deyim də iti fikirli bir şagird olaraq, təbii ki, mən öz adımdan danışmıram. Mən burada diqqət edirəm ki, karbonun sayı N-dir, hidrogen sayı 2N-dir, oksigenin sayı M-dir. Bu hansı karbohidratdır ki, karbonun sayı ilə oksigenin sayı tamamilə fərqlidir. Və biz də bilirik ki, glukozanın formulu C6, H12O6, 6-6 eynidir, fruktoza da 6-6 eynidir, riboza da 5 ilə 5 düşür eynidir. Yeganə cavab nə ola bilər? Dezoksiriboza. Və karbonun sayı 5, oksigenin sayı 4. Bu qədər sadə və rahat. Mən heç bu boyda testi həll etmirəm. Bu qədər sadə. Keçdi uşaqlar. Sonra bir neçə testlər vardır. Onların dezahtı üçün sizə köməklə eləmək istəyirəm. Baxın, burada deyir ki, proplenin polimerləşmə məhsullarının adları hansı halda doğrudur? Mən bunu şagirdimə necə izah verirəm? Şagirdim bu yadında qalmır. Mən deyirəm ki, əgər polimerdən arada bir CH3, arada bir dənə CH3 çıxırsa, buna deyəcək arada A ilə başlayırdı ya, ataktik. Simmetriya varsa, simmetriya sanki bax yuxarı, aşağı, yuxarı, aşağı. Simmetriya vardırsa sindotaktik, o birisini isə qoyuruq izotaktikə. Deməli, indi birincidə baxıram ki, hamısı aşağıdır CH3-lərin, arada bir dənə çıxıb yuxarı. Arada çıxıb ataktik. Burada simmetriya var. Sindotaktik. Bu birisi isə nə olacaq? İzotaktik. Baxın, bu formada da diqqət edə bilərik. Baxın, buna mənim işim yoxdur. Hamısı aşağıdır burada. Bir dənəsi yuxarı çıxıbdır. Ataktikdir. Arada çıxıbdır. Deməli, ikinci ataktikdir. Burada isə simmetriya var. Nə olacaq? Sindotaktik. Uşaqlar, baxın, bu testdə deyir ki, termoplastik polimerləri sırasını göstərin. Termoplastik P. P ilə başlayanları seçəcəksən. Termoreaktiv var. Bir də termoplastik var. Termoreaktiv fenol formaldehid qətranıdır və teflondur. Amma termoplastik özvü yorma. Termoplastik P ilə başlayır. P ilə başlayanları seç. Görün, harda ancaq P ilə başlayanlar var. Diqqət elə. Baxaq. Baxaq görək harda var P ilə başlayan. Baxın, Bakı var. Yəni, polistrol P ilə başladı. P ilə başladı. P ilə başladı. Baxın, eyni ilə bu testdə belə yönəldə bilərik. Termoplastik polimerləri yalnız P hərfi ilə plastik P, P ilə başlayanları axtaracaqsınız. Cavab olacaq nə variantı? Y variantı olacaq. Sonra mən sizlər üçün yenə hansısa bir testləri işarələmişdim. Aha, deyir, Lafsan lifinin kimyəvi formulunu göstərin. Ay məlmə, mənim yadımda lafsan qalmayıb, amma qəbula bu sual düşdü. Mən necə eləyim? Sənin amma yeganə əzbərlərinin ən azından odur ki, lafsan lifi poliefir lifidir. Poliamid deyil. Poliamidlərdə də NH ilə CO olmalıdır. Onda deməli, lafsanın tərkibində azot yoxdur axı. Burada N söhbəti olmamalıdır. A-da azot var, B-də azot var, C-də azot var, D-də azot var. Sö, getdi Y variantı üzə. Heç cavabı bilmirəm. Amma bilirəm ki, lafsanda azot yoxdur. Bu qədər sadə və rahat. Deyir, hansı birləşmələrin tərkibində azot atomu yoxdur? Bu test üçün deyə bilərəm, inşallah, yalnız və yalnız. Yəni, hər maddə üçün bunu tətbiq edə bilməli. Baxın, axırında azot bilirəm ki, N-lə işarə olunur. N-lə işarə olunur, axırı N ilə qurtaranlarda azot var. Pikrin N azotu var. Kapron N ilə qurtarda azotu var. Vinil, benzol və karbol turşusunda azot atomu yoxdur. Yəni, bu qədər rahat və praktik yolla yadda saxlaya bilərsiniz. Hansısa bir suallarınız olsa, hansısa bir mövzu ilə bağlı, yenə də uşaqlara müraciət edə bilərsiniz. Hər birinizə uğurlar.